tez elədin, tez. Gəl, topusda. Məhəmməd, bax topuna. Səndə Məhəmməd, başını oyna. Hep. Həqan açıl. Paska, çox Allah bu. Burada oyna, oyna kadını. Meşle yok. Davay, davay oynuyor. Davay, davay, davay. Mehmet, sen şuna. Mehmet, sen şuna. Mehmet. Yaxşı, Allah. O tarım. Özüm gir səni. Solunla, gözəl. Yaxşıdır. Sin, haradasan? Sin. Kim oyna? İki səndə. Mən məsəl sağ, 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 sağ,
Yaxşı Məhəmməd, gəşək. Gəlin, fəqan, gəlin. Atlar, zərbə. Dün. Oy, oy, oy. Qabaqda oynayasın, hücumda, yaxşı qədər. Hücumda oynayasın. Gəl, bacarsın onda onu, yaxşı. Topdan qorxmayın. Gəl, bacarsın. Anda şey var ya. Qoy bu süt qatı təkdir. Ali, burada! Qeyd tələ seçdiyim ya. Alişka ortada var, ortada var. Solla kabul elə, sağınla verindi. Biraz tez oyna. Yaxşı, əla. Məhəmməd, əladır. Biraz bəhbi, əli qaşın, əli qaşın, əli qaşın. Verəydin əliyə. Alışka, bura.